tabii tabii. Tükattan aradım çünkü onun da giden düştüm işte gitmişim. İki de ben ayağımdan, başına yemin, aşağı etrafına helalimden. Üç defa ağır yaralar almışım. Kanalımıza müraciət edən Bərdə rayonunda məskunlaşmış Bayram Dadaşov bildirir ki, o 2-ci Qarabağ döyüşlərində iştirak edib və 3 dəfə müxtəlif nahiyələrindən yaralanıb. Qazimiz deyir ki, uzun sürən səylərdən sonra 2-ci qrup verilməli olan əlillik dərəcəsi 3-cü qrupla əvəz edilib. Vətəndaş ona qarşı haqsızlıq edildiyini bildirərək təkrar müayinə edilməsini və ona 2-ci qrup əlillik təqaüdünün təyin edilməsini xahiş edir. Təfərrüatlar video reportajda. Salmanoğlu Azər rayonu Kərəmli kəndinin məcburi köçkünəm. Hal-hazırda Bərdə rayonunda yaşayıram. 1990-1994-cü illər ərzində Azərbaycan Respublikasının ərazi bütövlü olduğunda gedən döyüşlərdə iştirak etmişəm. İki dəfə həm qollayım mən. Göstərəbilərim, bafamı, qollayımdan, başlayımdan, aşağı ətrafına hələrimdən üç dəfə ağır yaralar almışam. 2015-ci ildə çox müsibətlərdən sonra pensiya təqaüdünə bağlı etdiyim müraciət əsasında maya 2-ci qrup sosial əlillik verildi. Müdafiə Nazirinin bütün qərarlar əlimdə, Müdafiə Nazirinin bütün sənədlər əlimdə, heç kim ona baxmır, qrupdan da vermirlər. Ona görə də mənə götürək ikinci qrup sosial əlillik verdilər. Dəfələrlə müraciət etməyəmə baxmayaraq, neçə dəfələrlə müraciət etməyəmə baxmayaraq, mənə 2020-ci sentyabrın 28-ci günü mənə əyanı komissiyaya çağırdılar və əyanı komissiyadan mənə bu növbəti 5 ilə bitdikdən sonra sənə riskinə baxılacaq deyərək rəsmi məlumat verdilər. Amma buna baxmayaraq, yenidən avqust ayı 2021-ci ildə mənim müddətim başa çatdı, mən yenidə müraciət etdim. 5 ay sürən mücadilədən sonra aprelin 4-ü mənə əyanı komissiyaya yenidən çağırdılar hərbi həkim komissiyasına və hərbi həkim komissiyasına çıxdıqdan sonra mənə 15 iş gün ərzində məlumat veriləcək deyil. 15 iş gün başa çatdıqdan sonra 22-si mənə Dövlət Sosial Müdafiə Nazirinin Bərdə rayon təşkilatının zəng yazdı, getdim ki, mənim qrupamı əvvəllik vermək əvəzinə götürün mənim qrupamı 3-cü qrup sosial əlillik. Kanal 13 olaraq məsələyə aydınlıq gətirmək üçün Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladı. Onun sözlərinə görə, Tərtər rayon sakini Dadaşov Bayram Salmanoğlunun ümumi səbəbdən 3-cü qrup 5 il müddətinə əlillik təyinatı aparılıb. Belə ki, vətəndaşın əlilliyinin qiymətlənilməsi zamanı müəyyən edilib ki, onun hazırki vəziyyəti hərbi səbəblə əlaqəli deyil və ona ümumi səbəbdən əlillik təyin edilib deyə Tural Qurbanov bildirib.